Salam, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində yerləşən yeni bir həyət evimiz satışa çıxıb. 2 mərtəbəli, 5 otaqlı. Buyurun, baxın. Marşrut xətti bu evin düz qarşısından keçir, bu yoldan keçir. Məktəbə, bağçaya, marketə, avtobus dayanacağı da, yenə təkrar edirəm, evin düz qarşısından keçir. Kupçalıdır. Bura obyektdir. 60 kvadrat obyektdir. Görürsünüzmü? Bak, yola baxır. 60 kvadrat obyekt tam təmirli. Kupçalı. Obyektin də kupçası, evin də kupçası. İndi daxil olacağım evin həyətinə. Ətraflı göstərəcəm sizə. Yolu asfalt yoldur. Marşrut düz evin qarşısından işləyir. Baxın. Evin ümumi içərisi obyektlə bir yerdə 180 kvadratdır. Sot yarımdan artıq torpaqda tikilib. Baxın, görürsünüzmü? Bura həyətidir. Qiyməti çox münasibdir. 2 mərtəbəli, 5 otaqlı və 60 kvadrat obyekt. İlkin qiymət burada təyin olunub 90 min manat. Ev təcili satılır. Sənədi kupçadır. Geniş həyəti var. Buyurun, baxın ətraflı. Təmiri super. Keçirəm içəri. Ətrafı göstərəcəm. Bu evin giriş hissəsidir. Buyurun, baxın. Yeni tikilidir. Yaşayış olmayıb evdə. Təmirdən təzə çıxıb. Qiyməti çox münasibdir. 90 min manat. 5 otaqlı, 2 mərtəbəli ev. Sənədi kupca. Burax birinci mərtəbənin sanuzel sanitar qovşağı. Baxın. Aksesuarlar satıcı tərəfindən qoyulacaq. Bura birinci mərtəbədə yerləşən bir yataq otağı. Yaxşı təmir ediblər. Baxın, görsün. Kombi sistemi çəkilib. Obyektdə də kombi sistemi çəkilib. Hər iki etajda da. Yaxşı qapılar seçib qoydular. Baxın. Buradan daxil oluram. Həm bu mağaza dediyim yerə baxın, obyekt. Yəni buranı 2-3 addələ bölüb işlətmək olar. Baxın, görürsünüzmü? 60 kvadrat obyekti, super təmirli. $90 min həm ev alırsınız, həm obyekt alırsınız. Belə deyək. İndi qalxıram ikinci mərtəbəyə. Oranı da bir yerdə baxaq. Təmirində söz ola bilməz. Yaxşı təmir ediblər. Hər tərəfi cüt daşla tikilib. Axıra qədər. Mərtəbələr arası monolit kəmərlər atılıb. Gəldi ikinci mərtəbə. Baxın, görürsünüzmü? Bu da mansarda çıxış qoyublar. Burada bir yataq otağı var. Ümumi 5 otaqlıdır.
Pəncərələrin hər birinin qarşısı şıxlı olur. Öz həyətinə baxır və küçəyə baxır. Baxın, görsünüz. Yaxşı görgülə avoylar seçiblər. Əla təmin olunur. Deməli, ikinci mərtəbədə bura bir yataq otağı idi. Bura ikinci yataq otağı. Bura mətbəx. Baxın. Böyükdür, mətbəxi böyükdür. İlkin qiyməti 90 min manat təyin olunur. Sənədi kupçadır. Evlə bağlı maraqlanmaq istəsəniz, ekranda nömrələr görəcəksiniz. Həmin nömrələrlə əlaqə saxlayıb məlumat ala bilərsiniz. Burada digər otaq. Burada da bir otaq var, baxın, böyük otaqdır bu da. Ümumilikdə evin tikilisi 180 kvadratdır. Yəni, obyektlə bir yerdə. Baxın, yaxşı təmir ediblər. Zəng vurub məlumat ala bilərsiniz. Kanala abunə olmağı unutmayın.